Neftçinin əvəzəciləri Milli Komanda Mərdəkanda yerləşən məşq mərkəzində hazırlığını davam etdirir. Komandamızın səhər məşqi Dalğa Arenanın ehtiyat meydançasında baş tutub. Əsasən taktiki tapşırıqlar üzərində qurulmuş məşq iki tərəfli oyunla yekunlaşıb. Hamısı ilə çalışır məşqə, çempionatın 3-cü dövrəsinə. Məşqlər gündə 2 dəfə bu stadionda Dalğanın ehtiyat meydançasında olur. Yəni belə hər şeyimiz yaxşıdır, məşqlərimiz də güclü gedir. Sağ olsunlar, müəllimlər bizi 3-cü dövrəyə hazırlayırlar, yəni fiziki, həm taktiki. Yəni, belə komandada da ki, əhval ruhiyyə yaxşıdır. İnşallah çempion olmağı düşünürük və onun üçün də burada əziyyət çəkirik ki, yəni çempionatda biz için daha rahat olsun. Hazırlığın 7-ci günü futbolçularımız təkcə məşqlə kifayətlənməyiblər. Günorta saatlarında təşkil olmuş tədbirdə hakimlər gənc futbolçularımıza oyun və meydançada davranış qaydaları haqqında ətraflı məlumat veriblər. Hakimlər Komitəsinin sədri Haqani Məmmədov gənc futbolçuların meydanda daha sıx üzləşdikləri vəziyyətlərlə və qayda pozuntuları ilə bağlı sualları cavablandırıb. Tədbirdən sonra komandamızın baş məşqçisi Tofiq Mustafayev Neftçi TV-nin suallarını cavablandırıb. Təcrübəli mütəxəssis belə görüşlərin təşkilinin gənc futbolçular üçün faydalı olduğunu deyib. İkincisi, bütün uşaqlar bu oyun qaydalarını bilməlidirlər. Bu bir. İkincisi, o meydançıda o xoşa gəlməz hadisələrin olmamağına görə hakimlər tərəfindən cəzalanmamalar üçün bu hakimlərin leksiyası onlara çox xeyir verəcək. Onun üçün belə görüşlər mənə inanıram ki, futbolçulara gələcəkdə çox kömək edəcək. Təlim məşq prosesi bir üst gəlmişə ağır keçir. Gündə iki məşq, yüklənmələr ağırdır. Yəni, birinci biz hazırlığımızı əsasən başladıq ümumi dözümlüyünə, yəni güc dözümlüyünə. Sonra başlayır yavaş-yavaş sürətə və axırda da indi düşürür yavaş-yavaş aşağı. Yəni, məşqin davamiyyəti artır, intensivliyi az olur əvvəli. Axır, çempionata yaxın isə o, deməli, intensivlik artır, vaxt azalır. Əvvəzli heyətin əsas məqsədi əsas heyətə oyunçu hazırlamaqdır. Əlbəttə ki, nəticə olanda lap yaxşıdır. Yəni, o futbolçularda qələbə ruhu olur. O böyük heyətdir futbolçu. Yəni, qələbə ruhu var bunda. Bu, xoşlayır udmağı. Yəni, bu tərəfdən nəticə və oyunçunun əsas heyətə hazırlanmağı böyük bir amildir. Qeyd edək ki, komandamızın 10 günlük təlim məşq toplanışına yanvar ayının 24-də yekun vurulacaq.